Masallı rayonunun Türkçoba kəndində hadisə baş vermişdir. Küləyin əsməsi nəticəsində ağac aşaraq 44CG465 dövlət nömrəli nişanlı Mercedes markalı avtomaşın yararsız hala salınmışdır. Hadisə yerində xəsarət alan olmamışdır. Faktla bağlı araşdırmalar aparılır. Yerli icra hakimiyyətinə 102 xidmətinə müraciət edib hamısı boynundan qaçırdı. Mən də son nəticədə qaldım ki, bir video zəng eləyəm. Hatta bir kanalda zəng eləmişəm, müraciət eləmişəm. Bu ağacın yanında bu fəaliyyət göstərən dükan var, mağaza. O da yararsız oldu. Hangi nədə buraya dedim? Fövqəladə Hallar Nazirliyin əməkdaşları deyir ki, bizlik görür. Bundan sonra bu dükkan yararsız haldadır. 102-yə zəng edirik, 102 deyir bizlik görür. Allah Allah, bu da maşın. 102-yə də zəng edirik, 102 deyir bizlik görür. Fövqəladə deyir bizlik görür. Sonra burada telefon xətti gedir. Qamat buradakı internet telefondan istifadə edir. Bax, buradakı oranı səhqaq bu ağaçdır. Düşüb maşının üstünə. Biz bunu, bu ağacı maşının altından necə çıxardı? Biz Fövqəladə Hallar Nazirliyinə deyirik ki, birdən bu maşının içində adam olaydı. Siz gəlməzdiniz, dedi, adam olsun gəlirik. İndi biz deyək, bu maşının içində adam çalayır, qanqadək olaydı.